Şəmkirdə karantin qaydalarını pozaraq toy edən şəxslər məsuliyyətə cəlb olunub. Rayon ərazisində yerləşən restoranlardan birində 120 nəfərdən ibarət toy mərasiminin keçirilməsi barədə Şəmkir rayon polis şöbəsinə məlumat daxil olub. Polis əməkdaşları dərhal adı çəkilən ünvana gələrək toy mərasimini dayandırıblar. Mərasim iştirakçıları və restoranın inzibatçısı saxlanılaraq polis şöbəsinə gətirilib. Mərasim iştirakçılarından 40 nəfər barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsiyə protokol tərtib edilərək 200 manat miqdarında cərimə edilib. Restoran sahibi və digər 3 əməkdaş barəsində protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Restoran rəhbərliyi bizə dedi ki, restoranda toy keçiriləcək, gələn qonaqlarımıza qulluq edilsin. Toy zamanı polis əməkdaşları gəldi, toyu dayandırdı, bizi də gətirdilər şöbəyə. Digər şəxslərlə izahıcı profilaktiki söhbətlər aparılaraq onlara Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən sanitar karantin rejim qaydaları məlumat verilərək bu kimi hallara bir daha yol verilməməsi barədə xəbərdarlıq edilib.